Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində olan Asan Xidmət Mərkəzlərinin 3w.asan.gov.az internet səhifəsində mərkəzlərin növbə göstəricilərini elektron formada əks etdirən növbə göstəriciləri funksional bölməsi yaradılıb. 3w.asan.gov.az internet səhifəsinin istifadəçiləri növbə göstəriciləri funksional bölməsinin asan xidmət mərkəzləri hissəsində müvafiq mərkəzi seçməklə adiyyatı üzrə xidmət göstərilmiş və növbədə gözləyən şəxslərin sayı, həmçinin xidmət göstərilmə üzrə orta vaxt müddəti ilə yaxından tanış ola bilərlər. Bu bölmə vasitəsilə xidmətlərimizdən faydalanmaq istəyən şəxslər zamanlarının daha səmərəliliyini təmin etmiş olarlar. Bakı şəhəri üzrə qeydiyyat məhdudiyyəti aradan qaldırılandan sonra bu yenilik olduqca faydalıdır. Belə ki, vətəndaşlar indi daha az növbənin olduğu asan xidmət mərkəzini seçərək ora üst tuta bilərlər.